Prezident İlham Əliyev Gürcüstanın xalq artisti Vaxtan Kikabidzenin vəfatı ilə əlaqədar onun doğmalarına və yaxınlarına başsağlığı verib. Vaxtan Kikabidzenin vəfatı xəbərindən son dərəcə kədərləndiyini bildirən dövlət başçısı onun adının Sovet və Gürcüstan mədəniyyətinin şanlı sənnaməsinə əbədi həkk olunduğunu qeyd edib. Çox şaxəli istedadı, yüksək peşəkarlığı, sənətə gətirdiyi yeni və bənzərsiz abhava sayəsində Vaxtan Kikabidze bütöv bir dövrün rəmzinə çevrilib. Onun kinoda canlandırdığı unudulmaz obrazları, orijinal ifaçılı məharəti ilə oxuduğu mahnıları neçə-neçə nəslin qəlbində xüsusi yer tutur, deyə Prezident İlham Əliyev vurğulayıb. Vaxtan Kikabidze'nin Azərbaycanın böyük dostu olduğunu bildirən dövlət başçısı onun yaradıcılığının xalqımız tərəfindən hər zaman sevildiyini, şəxsiyyətinə böyük hörmət və rəğbət bəslənildiyini qeyd edib. Prezident İlham Əliyev Azərbaycanla Gürcüstan arasında mədəni əlaqələrin inkişafına, dostluq və mehriban qonşuluq münasibətlərinin möhkəmlənməsinə də mühüm töhfələr verən görkəmli sənətkarın əziz xatirəsinin qəlblərdə daim yaşayacağını bildirib.